Dünyanın koronavirusla mübarizəsi devam edir. Real TV'nin Türkiye bürosu olarak Türkiye'nin bu virusla mübarizə istiqamətində elde ettiği yeni nəticələr ve virusa yoluxmayla bağlı yeni məlumatları çatdıracağım. Türkiye'de koronavirusun delta variantına, yəni delta növünə yoluxma sayı 750'ye çatıb, yəni 750 nəfərə bu virus, yeni növ virus diagnozu qoyulub. 36 şəhərdə qeydə alınıb delta növünə yoluxanların sayı. Bundan başqa yeni növü delta plusa da yoluxma var Türkiyədə. Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qocanın etdiyi açıqlamaya görə hazırda Türkiyənin 3 şəhərində 3 nəfərə delta plus diagnozu qoyulub. Ümumilikdə isə Türkiyədə hələ ki koronavirusa yoluxanların gündəlik sayıyla bağlı stabilləşmə var. Baxmayaraq ki, bir həftə bundan öncə gündəlik yoluxma sayı 4000'e kadar aşağı düşmüştü, lakin son günler cüzi bir artım qeyd alınır ki, bu barədə də Türkiye'nin Səhiyyə Naziri Fəxrəddin Qoca jurnalistlere etdiyi açıqlamada məlumat verib və Fəxrəddin Qoca bildirib ki, virusa yoluxma sayı daha çox vaksinasiyanın aşağı olduğu ərazilərdə qeydə alınır. Bu arada onu da vurğulamalıyam ki, Türkiyədə hazırda Almanya və Çin istehsalı olan BioNTech və Sinovac peyvəntləri istifadə edilir. Ümumilikdə isə yerli əhalinin %61%-i birinci doz və yuxarı vaksinasiya edilib, yəni onlara 61% əhaliyə vaksin vurulub. Ümumilikdə isə 2 doz vaksin olunan əhalinin sayı isə 28%-dən bir qədər çoxdur. Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca açıqlamasında qeyd edib ki, normal həyata dönüş yalnız insanların demək olar ki 70%-nin tam 2 doz vaksin olunmasından sonra mümkün olacak ve bundan başka onu da vurgulamalıyım ki ayın 16'sından yani iyulun 16'sından 26'sına kadar Türkiye'de Qurban Bayramı tətili olacak. Ötən gün bu barədə Türkiye Prezidenti Recep Tayyip Erdoğan Nazirlər Kabineti ile keçirdiği toplantıdan sonra açıklama etti ve bildirdi ki virusun artmaması üçün rayonlara, digər şəhərlərə gedən, tətil yerlərinə gedən insanlar xüsusilə diqqətli olmalıdır ki, bu istiqamətdə bir artım qeydə alınmasın. Fəxrəddin Qoca dördüncü dalğa ilə bağlı da kiçik bir xəbərdarlıq verib. Hələlik dördüncü dalğa ilə bağlı hər hansısa bir təhlükə yoxdur, amma bu təhlükənin uzaq olduğu demək də deyil. Çünki Fəxrəddin Qoca bildirib ki, son bir həftə ərzində təxmini %20 artım qeydə alınıb koronavirusa yoluxmadı. Ona görə də bayramdan sonraki və bayram tətili ərzindəki yeni göstəricilər diqqətlə izləniləcək və nəzarətdə saxlanılacaq. İnsanlar düşünürdülər ki, ötən gün keçirilən Nazirlər Kabinetinin ardından sonra müəyyən bir məhdudiyyətlər gətirilə bilər bayram tətili ərəfəsində, lakin bu olmadı, amma olmayacağı da demək deyil. Bütün operativ qərargah üzvləri, professorlar, alimlər də bildiriblər ki, əgər bayramdan sonra koronavirusa yoluxma sayında hər hansısa bir artım olarsa, o zaman yenidən məhdudiyyətlərin gündəmə gətirilməsi müzakirə edilə bilər. Bu istiqamətdə açıqlama verən Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca isə bildirib ki, bu prosesin baş verməməsi üçün insanların vaksin edilməsinə daha çox şərait yaradılmalıdır. Hətta mobil heyət gedib həmin şəxsləri evlərində peyvənd edə bilərlər. Vurğulamaq istədiyim məqamlardan biri də oydu ki, qapalı ortamlarda, yəni qapalı ərazilərdə Türkiyədə maska taxmaq hələ də qüvvədədir və görünən odur ki, bu qərar hələ uzun zaman qüvvədə qalacaq. Nəyə görə Fəxrəddin Qoca açıqlamasında məsələ bu məqama da toxundu ki, əgər normal həyata qayıtmaq istəyiriksə, Türkiyə əhalisinin
hiç olmazsa 70%'inde koronavirüse karşı immunitetin formalaşmasına ihtiyaç var. Az önce vurguladım ki Türkiye'de hazırda koronavirüs aleyhine Sinovac ve BioNTech vaksinlerinden istifadə olunur. Bildiğimiz kadarıyla bir neçə gün bundan önce Türkiye ile Rusya arasında bir anlaşma olmuştu Sputnik V peyvendi ile bağlı. Fəxrəddin Qoca bu meseleye de toxunub ve bildirib ki, bayramdan sonra olabilsin ki, artık Rusya istehsalı olan vaksinler de tətbiq edilmeye başlanılacak. Vurgulamaq yerine düşerdi ki, Türkiye'de artık bazı sahelerde aşı kimliği, yani xüsusi peyvend sertifikatı olan şəxslər müəyyən ərazilərə buraxılır. Lakin dövlət tərəfindən hələ ki bu məcburi şəkildə tətbiq edilmir. Real TV-nin Türkiyə bürosu olarak çatdıracağım xəbər bundan ibarət idi.